Axşamınız xeyir, problem efirdədir. Yenə də sizin şikayətlərinizi işıqlandırmaq üçün yola çıxmışıq. Şikayətlərinizi göndərməli olduğunuz ünvanı isə bilsəniz də yenidən xatırlatmağa dəyər. Bakı şəhəri Nərmanov rayonu Əhməd Rəcəbli küçəsi 221. Bu ünvana yazdığınız məktublarda işıqlandırılmasını istədiyiniz problemlə yanaşı şəxsi məlumatlarınız da yer almalıdır. Yəni ad soyadınızı, telefon nömrənizi və şəxsiyyət vəsiqənizin nömrəsini qeyd etməyiniz vacibdir. Bundan başqa qaynar nömrəmiz də xidmətinizdədir. 055 510 0202 nömrəsinə WhatsApp vasitəsilə işıqlandırılmasını istədiyiniz problemləri göndərə bilərsiniz. Müraciətiniz həm mətn, həm video, həm də səs yazısı formatında ola bilər. Beləliklə, bugün də ünvanladığınız bir neçə şikayəti sujet halında görmək imkanınız var. Bərdə rayonu Əliyanlı kənd sakini olan Vətən Müharibəsi qazisinin də sağlamlığı ilə bağlı problemi var. Qazi Kənan Səfquliyev bir müddət hospitalda müalicə alsa da, hazırki vəziyyəti onu qane etmir. Bərdə rayonu Əliyanlı kəndinin sakini Vətən Müharibəsi qazisi Kənan Səfquliyev hərbi polisdə çalışır. Müharibədən sonra səhhətində problemlər olan Kənan bir müddət hərbi hospitalda müalicə alsa da, nəticə onu qane etməyib. Hazırda valideynlərinin daimi nəzarətində olan Kənan bu cür yaşayışın çətin olduğunu deyir. Mən Bərdə rayonu hərbi polisində işləyirəm. Mən xidmətdə olduğum zaman bir neçə dəfə belə sudurğa keçmişəm, özümdən getmə halları baş verib. Mən də xidmətdə olduğum vaxtlar, postdan gəldiyim vaxt, yəni olubdur. Bu mənim iş yoldaşlarımın yanında olubdur. Bunun üçün, mənim üçün akta hazırlanmışdı bu haqqında. Bunun mənim, yəni şahidlərim də var ki, mənim başıma belə bir iş gəlmişdi. Buna görə bununla bağlı məni göndərdilər Sadrarq Hospitalına. Oradan sonra məni bir gün orada nəzarətdə saxladılar. Sonra məni Sadrarq Hospitalından silahlı qüvvələrin baş klinik hospitalına göndərdilər müayinə üçün. Mən orada bir ay, üç gün yatmışam müayinə üçün. Amma orada mənə heç bir müalicə olunmadı. Mənim xəstəliyim dəqiqləşdirilmədi. Mənə bir dənə iynə, dərman, heç bir şey olunmadı. O vəziyyətdə məni oradan çıxardılar. Mənə xəbər gəldi ki, uşaq posta sudurqa keçirib. Getdik, mən onu oradan yolladılar Papalinq hospitalına. Bir ay, dörd gün o uşaq orada yatıb. Yəni, çox pis vəziyyətdə. Papalinq hospitalında ki, həkim belə bir diaqnoz qoyub, heç bir ona nəticə göstərməyib. Bir diaqnoz qoyub ki, bu uşaq tam sağlamdır, yararlıdır hərbistiyə. Biz artıq o uşaqla hərrənirik. Biz o uşağı qoyub evdə gedə bilmirik. Hətta məni, necə deyim, sağlam adam kimi çox arxeyin bir şəkildə öz iş yerimə qaytardılar. Ki, sən bir evə qalarsan, sən sağlamayasan, mənə cua müalicə üçün bir dənə tablet qayazıb. Mən o bir dənə tablet qayından cua həyatımı kestirməliyəm. Kənanın şikayəti ilə bağlı Müdafiə Nazirliyinə müraciət etdik. Nazirliyin mətbuat xidmətindən bizə bildirdilər ki, Kənan Səfquliyev yenidən hospitala müraciət etsin. Yalnız bundan sonra onun səhhəti ilə bağlı yekun fikir söyləmək olar. Biz də qazimizə Nazirliyin tövsiyəsinə əməl etməyi məsləhət görüb bildiririk ki, yenidən bu məsələyə qayıdacağıq. Verilişimizə övladının təhsil aldığı məktəbdə problemlə qarşılaşması şikayəti ilə müraciət edən valideynin istəyi ilə çəkiliş qrupumuz deyilən ünvanda olub. Müxbirimiz İlkin Abbas çəkiliş zamanı maraqlı məqamlarla qarşılaşıb və işin nə yerdə olduğunu üzə çıxarıb. Sujeti izləyərkən siz də bunun şahidi olacaqsınız. Övladlarını məktəbə yola salan valideynlər onların elm və tərbiyəyə yelənəcəyi günü gözləyir. Daha hansısa problemlə üzləşəcəyini yox. Lakin bəzən bu prosesdə valideyn-müəllim münasibətləri pozulur. Elə valideynlər olur ki, övladının müəllimi tərəfindən adi danlanmasını belə qəbul edə bilmir. Verilişimizin qaynar xəttinə müraciət edən Ülviyyə Mustafayeva da elə valideynlərdəndir. Şikayətçi Ülviyyə Mustafayeva paytaxtın Binəqədi rayonu Eyn adlı qəsəbəsində yerləşən 182 saylı orta məktəbdə təhsil alan 5-ci sinif şagirdi olan oğlu Sənan Qasımovun sinif rəhbəri tərəfindən, özünün isə direktor müavini tərəfindən döyüldüyünü iddia edir. İndi günahı müəllimdə axtaraq, yoxsa... Mənə hücum çəkdi, yəni əl qaldırdı. Amma ağılda bir sual qalır. Axı müəllim niyə belə addım atsın? Məktəbdən çıxarıb da övladımı evə aparan vaxtlar övladım başından şikayət edirdi ki, müəllimə kitabla başıma vurur. Sonra üzr istəyirəm, tənəffüs vaxtı övladımı buraxmırdılar. Uroloji xəstəxanaya da düşmüşük. Övladımı çağırırdı.
dərsini bilməyən vaxtı uşağımın qulağını bərk vuraraq, hətta əl qaldırdı, şillə də qulağına vururdu. Sonuncu dəfə elə oldu, övladım stoldan yıxılıb, təsadüfən duran vaxtı çağırıb, övladımı təhqir edib, bir də əl qaldırıb. Mən də övladıma görə çox narahatam, övladımı təhsildən yayındırdılar, övladımı. Sonra direktor özü mən çağırdı otağına, belə bir qərar verdi ki, övladınla özün məşğul ola bilirsənsə, məşğul ol, qiymətləndirmə vaxtı gətirərsən, sinifdən sinifə keçirərik. Sonra fikrini yayındırdı. Mən belə sözlər istifadə etməmişəm. Övladın sinifdə qaldı. Müsahibim Mülviyə Mustafayeva oğlunun oxuduğu məktəbdə 4 sinif dəyişdiyini deyir. Elə bu an növbəti sual yaranır ki, ibtidai sinif şagirdi hər il 4 sinif niyə dəyişsin axı? Sizcə də bu biraz müəmma doğurmurmu? Elə bu sualın cavabını tapmaq üçün söz gedən məktəbə yollandıq. Çəkiliş apardığımız zaman məktəb əməkdaşlarından kimsəni tapa bilmədi. Ərazini tərk etməyə hazırlaşırdıq ki, bu zaman məktəbin direktoru olduğumuz məkana gəldi. Lakin direktor Ziniyyət Tağıyeva məsələ ilə bağlı müsahibə verməkdən imtina etdi. Siz çəkməyiniz, hakim? Yox. O, valideynin bütün dediklərinin şər və böhtan olduğunu və heç bir mənfi halın məktəbdə yaşanmadığını bildirdi. Direktor Ziniyyət Tağıyeva şagirdin heç bir probleminin olmadığını və ona distant dərslərə qoşulmaq üçün məktəbin informatika otağında şərait yaradıldığını da dedi. Elə çəkiliş zamanı şikayətçi Ülviyə Mustafayevanın direktora danışmağa imkan vermədiyinin və əl-qol hərəkətləri ilə qarşı tərəfin dəfələrlə sözünü kəsdiyinin də şahidi olduq. Necə deyərlər, görünən dağa bələdçi lazım deyil. Niyə direktor zəng eləyir, bağlatdırır da mənim yollar. Mənim övladım qaldı, mən buradan çıxarda bilirəm, nə bir başqa məktəbə qoya bilirəm. Qoşun gəlmir, qardaş, niyə vermirəm? Sinifdə qalmaq uşaq, mən 100 nömrəli məktəbə götürmürlər. Niyə götürmürlər? Amma biz öhdəmizə düşəni edib, Daxili İşlər Nazirliyinə məsələ ilə bağlı müraciət etdik. Bizə Nazirliyin mətbuat xidməti tərəfindən bildirildi ki, sözügedən məktəbdə qeyd olunan hallarla bağlı müvafiq araşdırma aparılıb. Şikayətçi Ülviyə Mustafayevanın iddiaları əsassızdır və təsdiqini tapmayıb. Qurumdan onu da bildirdilər ki, əgər şikayətçi verilən qərardan narazıdırsa, müvafiq qurumlara və məhkəmə orqanlarına müraciət edə bilər. İmişlinin Bəhrəmtəpə qəsəbəsinin sakinlərinin də problemi var. Yeni yaşayış massivi hesab olunan ərazinin qazlaşmaması sakinlərin həyatında xeyli çətinlik yaradıb. Beləliklə, Bəhrəmtəpəlilərə şad xəbərimiz var. İmişli rayon Bəhrəmtəpə qəsəbəsinin sakinləri ötən qışı çətinliklə başa vursalar da, daha bir soyuq mövsümü belə yaşamaq istəmirlər. Onların problemi qazla bağlıdır. Belə ki, sakinlər Bəhrəmtəpə qəsəbəsinin qazlaşdırıldığını, onlar yaşayan masivin isə unudulduğunu hesab edirlər. Yaşayışımızı burada görürsünüz, betonda 2 dənə körpə uşaq saxlayıram, böyrələrin soyuq alıb. Qazlı, balaca qazı doldururum, 2 gündən bir qutarır. Bəpsinliyiniyək, odun alıq qutarır. Pul da yoxdur odun almağa. 6 ildir bu küsədə yaşayıram mən, hal-hazırda qaz yoxdur. Qaz bizim 20 metrliyimizdədir. Yəni, çəkilib qazlar, gəlib-gəlib bizə çatanda demişik ki, nə oldu, yəni gedib maraqlanmışıq. Deyiblər ki, material qutarıb, durbuva materialı, gələcək çəkəcük, o gələcək çəkəcük, bu çəkəcük. Gediblər, hələ də gəlib çıxmayıblar, düz 6-7 ildir ki, buradan uzaqlaşıblar. Oduna möhtac qalan sakinlər onu əldə etməyin də çətin olduğunu deyirlər. Evlərdə xüsusi yeri olan qaz balonlarının isə həm baha, həm də təhlükəli olduğu bildirilir. Elə koronadan üz-üzü gözləyir, maska taxın. Biz elə koronanın içindik də, nə? Bu qışı bizim ciyarımız soyuqladı, daş binadır. Pet sönən kimi soyuyuruq. Biz odun hardan tapaq, elə meşanı qırmayan, icazə vermirlər. Bəs biz neyiniyək? Odunu heç nə, oradan buradan qohumun həyətindən bir ağac pul verib alırıq. Pulsuz özüm bilirsən ki, heç nə iş getmir. Uşaqlarımız da xəstəcə. Bir gün sabah mənə nəvəm olacaq. Mən o dəş binada körpəni nətər yetişdirəcəm, böyüdəcəm. Mən bu illəri qışı odun doğramaqdan, mənim 54 yaşım var. Xəstə adamam, ziyarım xəstədir. Odun doğramaqdan mən xəstə düşmüşəm. Yəni, doğraya bilmirəm. Yəni, elə pırım da yoxdur ki, gedəm mən odun alam, gətirəm peçi, qalayam. Belə pis vəziyyətdə yaşayırıq, Allah and olsun. Məsələ ilə bağlı Azəriqaz İstehsalat Birliyinə müraciət etdik. Qurumun mətbuat xidmətinin rəhbəri Ceyhun Səfərov sakinlərin probleminə aydınlıq gətirdi. İmişli rayonunun Bəhrəmtəpə qəsəbəsi qazlaşdırılmış yaşayış məntəqələrindən hesab olunur və bu iş 2015-ci ildə icra olunub.
dövlət büdcəsindən ayrılan vəsait hesabına dövlət proqramının tərkibində yer aldığı üçün o qəsəbə həmin vaxtda da qazlaşdırılıb. Həmin dövrdən bu tərəfə təxminən 5-6 il eləyir ki, artıq burada yeni evlər tikilib, 100-ə yaxın fərdi yaşayış evləri tikilib və bunlar kiçik bir məhəllə deyil, genişlənmiş ərazidə yeni bir yaşayış massividir. Bu massivin qazlaşdırılması da ümumi qaydalar daxilində, yəni dövlət proqramında öz əksini tapdıqdan sonra biz bunun icrasını həyata keçirə bilərik. İlkin olaraq onu deyə bilərik ki, bu qəsəbədəki yeni yaşayış massivinin regionların sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində icra etmək mümkün olacaq. Bu proqramda hal-hazırda həyata keçirilən 2019 və 2023-cü illəri əhatə edir. Beləliklə, Bəhrəmtəpə sakinlərindən azacıq səbirli olub, gözləmələrini istəyirik. Bugünlük bizdən bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz problemləri poçt ünvanımıza göndərə bilərsiniz. Bir daha qeyd edim ki, qaynar xəttimiz olan 055-510-0202 nömrəsi də xidmətinizdədir. Görüşmək ümidi ilə, hələlik.